Baş prokurorluqda ilin ən yaxşı müstəntiqi və ilin ən yaxşı dövlət ittihamçısı müsabiqələrinin qaliblərinin, eləcə də prokurorluğun dostu təltifinə layiq görülən media nümayəndələrinin mükafatlandırma mərasimi keçirildi. Mərasimdə baş prokuror Kamran Əliyev, xalq yazıçıları Anar Çingiz Abdullayev, Mətbuat Şurasının sədri Rəşad Məcid, prokurorluq orqanlarının əməkdaşları və media nümayəndələri iştirak etdilər. Tədbirdə çıxış edən baş prokuror Kamran Əliyev bildirdi ki, dövlət başçısının tövsiyə və göstərişlərinin icrası üzrə prokurorluq orqanlarında aparılan islahatların mühüm istiqamətlərindən biri kadr korpusunun dövlətçiliyə sədaqətli, vətənpərvər, savadlı, dünya görüşlü və yüksək mənəvi keyfiyyətlərə malik gənc hüquqşünaslarla komplektləşdirilməsi, onların peşəkarlıq səviyyəsinin yüksəldilməsi təşkil edir. Azərbaycan təhlükəsiz bir adadır. Azərbaycanın bu mövcud stabilliyi, sabitliyi qorumaq və daha da möhkəmləndirmək lazımdır. Və burada ən əsas məsələ bizi xarici risklərdən, təhdidlərdən qorumaqdır. Və burada hesab edirəm ki, bizim aidiyyəti dövlət qurumlarının, hüquq mühafizə orqanlarının və xüsusən prokurorluğun üzərinə bununla bağlı çox mühüm məsələlər düşür. Yəni burada cənab prezidentin dediyi kimi həm fiziki təhdidlərdən, həm ideoloji təhdidlərdən qorunmaq lazımdır. Prokurorluq tərəfindən 2023-cü ildə görülən işlərə dair video çarx nümayiş olunduqdan sonra nominasiyalar üzrə seçilmiş şəxslərə mükafatlar təqdim olundu.